Azərbaycan Texnologiya Universitetində Ümumili Lideri Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü münasibətilə beynəlxalq konferans keçirilir. 12 ölkədə nümayəndələrin qatıldığı konferansda tekstil və yüngül sənayədə dizayn, texnologiya və innovasiya problemlərindən danışılır. Azərbaycanda qeyri-neft sektorunun inkişafında yüngül sənayenin və tekstilin rolundan bu sahədə müasir texnologiyaların tətbiqinin verdiyi töhfələr önə çəkilib. UTK'da bu sahənin aktuallığı nəzərə alınaraq görülən işlər dilə gətirilib. Mən deyirdim ki, belə bir konferansın keçirilməsi artıq nə halını alıb. Hər il bir Londonun anadan olmasına həsr olmuş beynəlxalq konferanslar biz keçiririk. Və digər tərəfdən mənəvi borcumuz ondan ibarətdir ki, universitetin yaradılması Londonun tərəfindən 50 il öncə həyata keçirilmişdir. O zaman Azərbaycanın dayanıqlı və davamlı inkişafını təmin etmə məqsədi ilə mühəndis texnologların hazırlanması, mexanikinin hazırlanması, yetişdirilməsi üçün belə bir universitetin yaradılması qərara gəlinmişdir və onlar tərəfindən bunun demək böyük əzmkarlıqla və təşəbbüsü ilə belə bir universitet yaradılmışdır.